Ölkədə tikinti materialları bazarında bahalaşma müşahidə edilir. Taxta və dəmir məmulatlarının qiyməti yüksəlib. Qiymət artımı daha çox xaricdən idxal edilən məhsullarda var. Mütəxəssislər bahalaşmanı Ukraynadan tikinti məhsullarının gəlməməsi, Avropa ilə Rusiya arasında münasibətlərin kəskinləşməsi ilə izah edir, ancaq bu yeganə səbəb deyil. Ətraflı süjetdə. Kombilə maraqlanıram. Kombilərin qiymətində artım çoxdur. 550-580-də aldığımız kombilə bu gün 780-750 manat arasındadır. Taxtanı götür, armaturu götür, dəmiri götür. Görürsən ki, bir 3 ayla, 5 ayla indiki qiymət 2 qatına gəlib çıxır. Mismar alırdık 2 manat 50 köpkə, indi 5 manat 6 manatdır. Lagonda daşı alırdık məsəl üçün 5 manat idi, indi 7 manatı olub. Tikinti bazarında qiymət artımı ən çox özünü taxtalarda göstərir. Məsəl üçün 20-25 gün bundan qabaq yaş taxtanın bir kubu 300 manat idisə, hazırda 450 manata təqdim olunur. Bundan əlavə, döşəmək üçün olan taxtanın bir kvadratı 16 manat 50 qəpiyə idisə, hazırda 18 manat 50 qəpiyə təqdim olunur. Bahalaşma əksər tikinti materiallarında müşahidə edilir. Ümumiyyətlə, qiymət artımı var. Ukraynadan gələn malların qapılarda artım var. Çox da deyil, 5%-dir, yəni 5 manat. Alıcı qabiliyyəti aşağıdır. Ukraynada, Rusiya mallarında artım var. Hər rulonda belə deyək də, bir 3 manat, 2 manat artım var. Kərpiclərdə xaricdən gələn mallar bahadır. Qiymətlər əvvəlki qiymətlərdə 1 manat 80, 1 manat 90 qəpik arasında fərqlənirdi. Hal-hazırda bu 2 manat, 20, 2 manat 30 qəpik. Qiymət fərqi var. Mütəxəssislər bahalaşmanı müxtəlif amillərlə əlaqələndirirlər. Mövsümlə əlaqələndirə bilərik. Həmişə yaz, yay aylarında artıq tikinti sektorunda bir canlanma baş verir. Digər əsas səbəb isə qiymətlərin bahalaşmasına təsir göstərən xarici bazarlarda qiymət artımı və idxal olunan məhsulların qiymətlərində bahalaşmanın müşahidə edilməsidir. Ukraynadan ümumiyyətlə tikinti materiallarının İdxalı demək olar ki, həyata keçirilmir. Rusiyadan gətirilən taxta məhsullarının da qiymətlərində bahalaşma müşahidə olunur. Bazarda mövcud olan tikinti materialları da bitmək üzrədir. Azərbaycan Ukraynadan müxtəlif metal məhsulları, armatur, şifer məhsulları, kimyəvi məhsullar idxal edir. Eyni zamanda Rusiyadan meşə sənayesi məhsulları, metal məhsulları idxal edir. Ukraynanın tam olaraq dövriyyədən kənarlaşması, eyni zamanda Avropa ilə Rusiya arasındakı əlaqələrin kəskinləşməsi fonunda dünya material bazarı, tikinti bazarında tələbin doymaması baş verir və bu da dünya qiymətlərinin kəskini artırır. Mütəxəssislər deyir ki, ərzaq qiymətlərindəki artım da vətəndaşların qeyri-ərzaq bazarındakı tələbatına mənfi təsir göstərir. Nəticədə sahibkarlar bahalaşan material qiymətləri və zəif alıcı tələbi qarşısında qalır. Turanə Tağızadə, Əziz Əzizov, ATV Xəbər.